Növbəti qutu. Növbəti qutu hansı olacaq hər halda? 3. Amma o... Kim açacaq? Necə açacaq? 3 nömrəli qutu. 3 nömrəli qutu. 3 nömrəli qutu. Bəlkə onu Mikayəl müəllimə siz özünüz açasınız. Onsuz da mən onu açacağım. Onsuz da. Elşən bəy orada mənə baxır, amma gülər üzlüklə baxır. Halbuki mən ona 5000 manat çıxartmışdım. Əlim çox yüngül idi. Və... Bir dəqiqə. Burada hansı məbləğ, çox üzr istəyirəm, hansı məbləğdə çıxsa, mən gördünüz, ürəklə gəldim bura. Çünki qorxmuram. Çünki burada mənim əvəzimə mehirdad olmalı idi, amma ola bilmədi. Ona görə də mən... Nigar xanım, necə deyirlər? Babalı mehirdadın boynuna. Nigar xanım, ola bir dənə sual verin. Buyurun. Siz burada bir aparıcı kimi, indi orada diyanmışsınız, paçda bir iştirası kimi. İndi hiss eləyirsiniz orada göydü qırmızıdır. Mən... Bu sualın hamısına verilir, amma... Mənim hisslərim Bank of Bakudan kredit alaraq gedib Volkswagen alıb getdilər. Ürəyim də getdi, hisslərim də getdi. Bilmirəm. Ya Mehirdad. Gördün ne inir sen Mehirdad? Ona göre gelmeyip, ona göre bilirdi. İşini bilirmiş tabii. Ben bir tane şeyi bildim ki... Dikkat, siz işini bilendiniz ama herhalde işini hazırda halledip bilip bize zeng edeyen cenab bankirimizdi. Bəli, cenab bankir. Teşekkür. Hamısı bilir, amma deyən yoxdur. Mən məbləği deyərdim.